Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məştaqa Notariusun arxasında 5 sot yarım torpaq sahəsi üzərində bax belə bir şəxsi tikili həyət evi çıxıb. Allah hər kəsin malına, mülkünə bərəkət versin inşallah. İstədiyi və nəsib etsin. 5 sot yarım torpaq sahəsi üzərində şəxsi tikilidir. Kəmərinə qədər atılıb. Birinci mərtəbə demək olar ki, hazırdır. İkinci mərtəbə isə yox. Göstərəcəm indi təqdim edəcəm sizə. Sənət köhnə bələdiyyəli kablolarına qədər var. İşıq sayğacına var, qaz sayğacına var. İnşallah həyat hissəsini sizə təqdim edək. Və sonra keçid edəcək evin içərisini təqdimatla. Evin arxasında da demək olar ki, yeri var və keçək. Ən azından bu hissəni sizlərə təqdim edək. Bax, belə böyük bir şəxsi tikilidir. Qiymət 65.000 manat. Yəni təcili satılır. Bu qiymətə inanın ki, bax belə bir iki mərtəbə tapmaq biraz çətindir. Giriş hissəsini təqdim edirəm sizlərə. Fikir verir. Və keçək evin arxa hissəsini sizlərə təqdim edək. Və qeyd etdiyimiz kimi 5 sot yarım torpaq sahəsi üzərindədir. Kablolarına qədər var, sayğacları, qaz işıq sayğacına qədər var. Bax, bu da arxa hissəsi. Arxa hissəsində təqdim edib sizlərə. Ən azından rahat izləyə biləsiniz. Bu da evin arxa hissəsi. Və keçək inşallah evin içərisini təqdimatla. Birinci mərtəbəni təqdim edib sizlərə. Sonra qalxaq ikinci mərtəbəyə inşallah. Birinci mərtəbəsi demək olar ki, qeyd etdiyimiz kimi hazırdır. Qapıları qalıb. Bir də hava işləri. Bura en böyük bir belə bir mətbəx nəzərdə tutulub. Bura bir yataq otağıdır. Kombi xətlərlə qədər, tok işlərlə qədər görülüb. Bu isə ikinci yataq otağıdır. Burada sauzə nəzərdə tutub. Sauzə də demək olar ki, hazır vəziyyətdədir. Və inşallah qalxırıq ikinci mərtəbəli təqdimatla. İkinci mərtəbədə də demək olar ki, suvaq işləri görülüb, atmalarına atılıb. Fikir verir. Qabaqda açıq ev asıl